Hamınıza salamlar olsun və bugün sizinlə möhtəşəm bir tort hazırlayırıq. Qadın şıltaqlığı və ya general tortu deyirlər buna. Çox ləzzətli, möhtəşəm tamı var və inanıram ki, hamınızın xoşu gələcək. Sizcə burada neçə qat var? 4 qat, deməli cürəbəcür qorucular var. Hər birinin arasında krem var, üstündə də krem var. Və içliyində qoz, xaş-xaş, darçın var. Ərzaqları videonun altında yazacağım. Və daxilinə, yəni bişirərkən istərsəz xama, istərsəz mənim kimi yağ və süd əlavə eləyə bilərsiniz. Mən deməli yağla südü əvvəlcədən qarışdırıram. Onu belə mayonez halına gətirirəm. Daha sonra deməli 2 yumurtanın ağı sarısı birlikdə çalıram. Şəkər tozu əlavə eləyirəm. Və ağarana qədər çalandan sonra həmin o hazırladığım qarışığı tökürəm. Yəni ki, süd və yağı. Ayrı-ayrı da tökə bilərsiniz, lakin onda bir azacıq fərqli alınır. Yəni, baxın, sizə necə rahatdırsa, elə də hərəkət eləyə bilərsiniz. İndi həmin qarışığımla 2 dolu xörək qaşığı təpələmə bura əlavə eləyirəm. Bu da ki, 100 qrama yaxın olur. 100 qram daha doğrusu. Və yenə də çalıram. İndi çalanda hiss eləyəcəksiniz ki, hazırladığınız, deməli, çalınmış yumurta daha da qatılaşacaq. Və daha, necə deyim sizə, ipək kimi olacaq. İndi bunun üzərinə unu əliyə bilərik. Unu qabartma tozu ilə birlikdə qarışdırırıq və deməli, bu qarışığımızın içinə əliyirik. Mən yarım porsiya pişirmişəm. Yarım porsiyasında ölçüsünü verəcəyim sizə. Bu 8-10 adama bölünə biləcək bir tortdur. Siz bundan böyüyünü eləmək, hazırlamaq istəyirsinizsə, verdiyim ölçüləri 2-yə vuracaqsınız. Yəni, 2 qat artıracaqsınız və mənim bişirdiyim kimi bir tavada yox. Hər qorucu bir tavada pişirəcəksiniz. Yəni, mən bir tavada indi 2 qoş pişirəcəyəm, görəcəksiniz onu. Deməli, birinci hazırladığım xəmiri 2 yerə ayırdım. 2 yerə ayırdığım xəmirin biri sadə, digəri isə kakao, darçın əlavə edirəm içərisinə. Yaxşıca qarışdırıram. Kakao və darçın birlikdə olacaq. Və qabımı gördüyünüz kimi 2 yerə ayırmışam, aradan ara kəsmə qoymuşam. Falqadan birinə sadə xəmirimi, digərinə isə kakaolu xəmiri əlavə eləyirəm və sobanı əvvəlcədən qızdırmaq lazımdır. 175-180 dərəcədə 25 dəqiqə pişiririk. Yəni tam hazır olana qədər yoxlayırsınız, içi deyil. Deməli, artıq götürə bilərsiniz sobadan, qoyursunuz, qalsın, soyusun. Birinci qorucularınız bişirən vaxtı, ikincisini də çalmağa başlayırıq. Yenə də 2 yumurta, yarım stəkan şəkər tozu, bir çimdik duz çalınır. Daha sonra üzərinə hazırladığım qarışıqdan tökürəm. Hazırladığım qarışıq süd və yağdır. Duru yağdan istifadə eləmişəm, bitki yağından. 100 qram əlavə eləyirik və onu da qarışdırırıq. İndi yenə də un, qabartma tozu əlavə etdik və xəmirimizi 2 hissəyə ayırıb, ayrı-ayrı qablara qoyuruq. Bir balaca mikserlər çalışdırın ki, topaları qalmasın. Və indi birinin içərisinə bıçaqla doğranmış qoz, digərinə isə xaş-xaş əlavə eləyəcəm. Bir xörək qaşığı xaş-xaş və bir... 2 xörək qaşığı qoz gedir bura, deməli, ayrı-ayrı. Xaş-xaş xoşlamışsınızsa, küncüt əlavə eləyə bilərsiniz. Və indi qozu da əlavə eləyib qarışdırırıq. Hazırladığımız xəmirləri eyni ilə bişirəcəyik. Yəni, bir qabda ara kəsmə qoyub pişirəcəyim. Dediyim kimi, siz əgər istəyirsinizsə, bu böyük ölçüdə olsun,
Bir tavaya yerləşdirin xəmirinizi. Hər xəmiri ayrı-ayrı tavalarda bişirəcəksiniz. Çünki çox olanda o çox qabaracaq və ölçüsünün böyük olması üçün isə sizə əlbəttə ki, deməli, böyük tava lazımdır. Kremini hazırlamaq üçün yağdan istifadə edirik. Kərə yağı içərisinə vanil, şəkərli vanil əlavə edirik və gördüyünüz kimi bişmiş qatlaşdırılmış süddən, yəni varyonkadan istifadə edirik. 150 qram kərə yağı, 200-250 qram varyonka. Yağ otaq temperaturunda olacaq, onu çalacaqsınız. Gördüyünüz kimi 4 korjumuz alındı. Hamısı cürəbəcür rənglərdə. İndi onları bir torta yığmalıyıq. Təbəqələrin özünüz qərarlaşdırın, hansı aşağıda, hansı yuxarıda olacaq. Lakin mütləq südlə onu propitka eləməlisiniz. Kreminiz yağlı krem olduğu üçün propitkanız biraz bol. Yox, əgər zəvarnoy krem eləyəcəksinizsə, onda deməli propitkanı az eləyirsiniz. Südün içərisinə şəkərli vanil əlavə edib qarışdırın, sonra propitka eləyin. Bura mürəbbə suyu və ya şirin su tamını dəyişir. Ona görə süd olanda daha ləzzətli olur. Kreminizi əlavə edirsiniz və hər tərəfinə yayarsınız. Hər təbəqənin arasına çox qalın olmamaq şərti ilə krem sürtülür. Çünki yağlı kremdir, kalorisi də çoxdur. Axırıncı təbəqəni yerləşdiririk. Onu da südlə propitka eləyəcəyik. Mütləq. Ən çox da qıraqlarını. Siz hiss eləyirsiniz nə qədər yumşaqdır. Deməli, qorjlarımız, lakin ona baxmayaraq yenə də propitka etmək lazımdır. Üzərindən bir düz lövhə qoyun və bir azacıq basın. Bu, axırıncı təbəqədir. Yaxşıca yapışsın bir-birinə. Və axırıncı kremimizi çəkəndən sonra qıraqları kəsirik ki, düz olsun. Bu tortun qıraqlarına bəzək vurulmur, kremdə çəkilmir. Əgər kremləməyə bəzək vurmaq istəyirsinizsə, onda bir bağlacaq krem sürtüb, qoz ləpəsi deməli xırdalayın və səpələyin qıraqlarına. Lakin belə də çox möhtəşəm və gözəl görünür. Elə qorjların gözəlliyində, rəngi də buradan görünür. Üzərinə bir balaca kremdən belə haşiyə də etmək olar. Haşiyəni vurduqdan sonra içərisinə, deməli, açıq hissəyə qoz qırıntısı, rəndələnmiş qoz əlavə edirik. Dediyim kimi, görünüşü sadə, lakin möhtəşəmdir. Beləliklə, tortumuzu hazırladıq. İndi heç bir vaxt sərf eləmədən hazırlayan kimi mən sizə kəsib göstərmək istəyirəm onun nə qədər yumuşaq olduğunu və masaya o dəqiqə verə bilərsiniz. Yəni, gözləməyə ehtiyacı yoxdur. Yox, əgər vaxtınız varsa, siz bugün pişirib sabah istifadə edəcəksiniz, məsələn, yeni il üçün sabah hazırlayıb bir gün masaya vermək istəyirsə, problem yoxdur. Baxın, kəsdim və indi boş qaba qoyacağım, içərisində görəcəksiniz. Gördüyünüz kimi 4 korucdan ibarətdir və hamısı da bir-birindən möhtəşəm ləzzətlidir. Çəngəllə isə test edək, yumşaqlığında görəsiniz. Hər halda mən kremi sürtəndə siz gördünüz ki, nə qədər yumuşaq biskvitlərimiz alınmışdı. Baxın. Üst təbəqəni də götürüm. Hündür olduğu üçün birdən-birə çəngəldə hamısı, deməli, yerləşmir. Aha, mənim degustatorlarım da tamına baxdı və xoşları gəldi. Beləliklə, siz də hazırlayın,
Videonu paylaşmaq yadınızdan çıxmasın. Qarşıdan gələn yeni ilinizi təbrik edirəm. Uğurlu olsun. Bütün arzularınız yerinə yetsin. Hələlik isə sizlə xudahafizləşirəm. Gələn videolarda görüşənə qədər xudahafiz.